Geçti hayalimden öz güzel yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Geçti hayalimden öz güzel yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Torpaqlarımızın azadlığı uğrunda canlarından keçən şəhidlərimizin ruhu bir dəqiqəli sükutla yad edilsin. Birinci və ikinci Qarabağ müharibəsində Abşeronun 318 nəfər igid oğlu şəhid olmuşdur. Azərbaycanın qəhrəman mərd oğulları ikinci Qarabağ savaşında 44 günlük vətən müharibəsində də qəhrəmanlıq göstərərək yeni tarix yazdılar. Torpaqlarımızın azadlığı uğrunda canlarından keçən bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Dumanlı dağlarım başımda durdu, dumandan özüme bir xeymə qurdum. Keçdi hayalimden öz güzel yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Keçdi hayalimden öz güzel yurdum, dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan çınlar əzar vətən yaxşıdır. Ya köksümde çarpan rengsen.
deyirəm, çölünə, düzünə vətən deyirəm, ən Od ürəkli, od nəfəsli diyarımsan. Ocağına canım qurban, Azərbaycan. Əzizsə də əyilməyən vüqarımsan. Bıçağına canım qurban, Azərbaycan. Savaşlardan alnı açıq çıxan zaman, tarixlərə bağışladın neçə qurban. Hər qonşuda bir parçası əsir qalan, torpağına canım qurban, Azərbaycan. Gizli sərbət yatır qucağında, neçə ölkə od aparır ocağından. Azadlığın al rəndi var bayrağında, bayrağına canım qurban, Azərbaycan. Hər uğurun gələcəyə bir yol açır, hər dost elə xoş niyyətin işıq saçır, hər millətə, hər məhzəbə isti açır, qucağına canım qurban, Azərbaycan. Başım üstə məğrur məğrur dalgalanan, bayrağına canım qurban, Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan, torpağına canım qurban, Azərbaycan. Şəhidliyin, qəhrəmanlığın məkanı zamanı olmuş. Şəhidlər xalqın kimliyini, mənliyini qoruyub işıqlı sabahımıza boylanan azadlıq böhrələri, yüksəlişə ucalığa can atan könül dünyamızdır. Şəhidlik hər bir adama nəsib olmuş, yalnız və yalnız müqəddəs amanlar uğrunda çarpışan, qorxun nə olduğunu bilməyən, düşmən gülləsinə, düşmən atəşinə canını sipər edənlər şəhidlik zirvəsinə ucalır. Vətən müharibəsinə gedən yol, Polad Həşimov kimi oğulların şəhidliyindən keçir. Qəhrəman döyüşçülərimiz kəndləri, qəsəbələri, şəhərləri bir-birinin ardınca azad etdikcə, möhtəşəm qələbənin daha da yaxınlaşdırırdılar. Döyüşçülər idarə etdikləri tank və digər zirehli texnikanın üzərində Həzi Aslanov, Mübariz İbrahimov, Albert Agaranov və General Polad Həşimovun adlarını yazırdılar. Torpaqlarımızın işğaldan azad edilməsi, müstəqil Azərbaycanın ərazi bütövlüyünün təmin olunması General Polad Həşimovun arzusu idi. 2020-ci ilin 27 sentyabrında Ermənistanın Azərbaycana qarşı növbəti hərbi təxribatı və birbaşa mülki əhalinin hədəfə alması səbrimizi daşıran son damla oldu. Elə həmin andan etibarən damarlarında qisas qanı coşan aslan pəncəli oğullarımız bir ağızdan vətənin harayına hay verdilər. Vətən bizi çağırır, deyən oğullarımız yaxud düşməndən torpaqlarımıza göz dikərək qanımıza susayan erməni vandallarından qisas almaq üçün irəli atıldılar. Həyat dolu gənclərimiz təbəssümlə döyüşə yollandılar. Canları ilə ana yurda sipər oldular. Qarabağda Azərbaycanın yeni qürur verici tarixini qanlar ilə yazdılar. Döyüşlərdə igidlərim çox idi. Döyüşdən qaydanda ikisindən biri yox. Yaralı idi gələnlər.
ölenlerin sayı çox. Düşmənə süper idi erenler, qan uddurdu yağılara yiğitler. Hərəsi bir qəhrəman. Bu qəhrəmanlardan biri sağdı, biri yox. Vətənə can deyib getdi oğullar. Vətən uğrunda şəhid oldular. Könüllərdə çiçək açdı oğullar. Müharibədən biri gəldi, biri yox. Getdi döyüşə içə sevən ürəklər. İndi o sevənlərdən biri yox. Gözəl arzuları vardı qəlblərində. O arzulardan biri yox. Bu dərd yaman çoxdu çox. Ürəyimə bu dərd oxdu ox. Şəhidlər ölümləri ilə yaşatdılar. İndi mini yaşayır. Biri yox. Biri yox. Biri yox. Biri yox. Bu günlər həm də Azərbaycan-Türkiyə arasındakı qardaşlıq münasibətlərinin yeni zənaməsidir. Türkiyə öz dəstəyini heç zaman Azərbaycandan əsirgəməyib. Azərbaycan da Türkiyənin hər zaman yanında olub. Doğma ölkənin apardığı haqq işinə yardım etməyi, həmrəli nümayişini həmişə özünə mənəvi borc bilib. Son tarixi proseslər isə Ulu Öndər Heydər Əliyevin Azərbaycan və Türkiyə münasibətlərini dəyərləndirərək irəli sürdüyü Bir millət, iki dövlət formulunu gerçək həyatda bir daha reallığa çevirdi. 44 günlük vətən savaşında qardaş Türkiyə ilə birgə nailiyyətlərə imza ataraq yeni tarix yazdıq. Çırpınır dün dağlar ağız
Vətən üçün ölümün sonun üstünə kişi kimi getmək. Bu artıq əfsanə kimi sevgidir. Adi sevgi deyil. Vətəni bunca sevmək bu. Artıq ruhla bağlı məsələdir. Vətəni ruhları ilə sevənləri sən yetişdirdin. Azərbaycan qadını. Gözü yaşlı məğrur durar. Qəmli-qəmli xəyal qurar. Ahı gedib dağlar yarar. Qurbanam, şəhid anası. Oğlum Pənah xan nəvəsi. Qarabağdan gəldi səsi. Qismət şəhidlik zirvəsi. Sağalmaz oğul yarası. Qurbanam, şəhid anası. Dağ yanar oğul dağına. Şəhid bükdüm bayrağına. Səni nə taban sədası. Qurbanam, şəhid anası. Vətənin dar günündə igid oğullarımız sinələrini sipər edərək yurdumuzu düşmənlərdən təmizlədilər. Şəhidli zirvəsinə ucalanı da oldu, yaralanı da oldu. Min bir əziyyətlə övladlarını böyüdüb boya başa çatdıran analar. Övladlarının şəhidliyi ilə qururlandılar. Heç bir zaman düşmən qarşısında əyilmədilər. Düşmən qarşısında daha da başlarını diş tutdular. Bu mərd mübariz, qəhrəman vətən övladları öz doğma torpaqları uğrunda canlarını fəda edərək, gələcək nəsillərin vətəni böyük məhəbbətlə sevməsinə, qorunmasına nümunə ola biləcək şərəfli bir iz qoydular. Azərbaycan xalqı prezidentinə, dövlətinə, ordusuna güvənir. 30 ildən sonra torpaqlarımız işğaldan azad olundu. Üç rəngli bayrağımız Şuşada, Laçında, Kəlbəcərdə, Xankəndində dalğalanır. Uzun illər bu qələbəmiz intizarı, həsrəti ilə yaşayan və öz ülvə arzusuna çatmaq ərəfəsində olan xalqımız bugün çox xoşbəxtdir. Qurban olum şəhidim, aldınız torpağı qan bahasına. Məzarına qurban olum şəhidim, düşüb yurd eşkinə, yurd sevdasına. Məzarına qurban olum şəhidim. Sevincindən hönkür-hönkür ağlayır. Şəhidim var deyə yas da saxlayır. Məzarına qurban olum, şəhidim. Torpağın bir üzü qanlı görünür. Can verdiniz. Torpaq canlı görünür. Anan, bacın həyəcanlı görünür. Məzarına qurban olum, şəhidim. Məzarına qurban olum, şəhidim. Gəl bir layla deyim, eşit səsimi. Torpaq diri, verdin gün nəfəsini. Vətən yaralıdır, unutmaz səni. Məzarına qurban olum, şəhidim. Oğul torpaq aldı nərələri ilə. Vətən yara aldı şəhidləri ilə. Ayrıldı sevənlər, sevənləri ilə. Məzarına qurban olum, şəhidim. Çoxdur boyun büküb daşına baxan. Doğulduğun günə yaşına baxan. Sənə əhsən deyir Şuşana baxan. Məzarına qurban olum, şəhidim. Salam oğlum. Salam oğlum. Vətənə arxa duran qəhrəman. Daş altında düşmənə qanıb duran qəhrəman. Sən bu xalqın əbədi xatirində qalmışsan. Şuşanın göylərindən cənnətə yol salmışsan. Salmışsan rəhlərə sonsuz məhəbbət şəhid. Bu yalancı dünyada mütləq həqiqət şəhid. Elə bil ki, Babəksən yağı döyüşlərində, Qarabağ savaşında, Şuşa döyüşlərində. Canla zarafat olmaz, cəsarətin bəllidir. İndi sənin balaların anana təsəllidir. Təsəllidir atana təbəssümlü şəkillər. Səni xatırlayacaq gələcəkdə nəsillər. Sən şəhidsən, şəhidlik əbədilik deməkdir. Vətənə sarılmaq da bir məhəbbət deməkdir. Mən də şəhid olardım, o məndən başlasaydı. Sənə Tanrı deyərdim, oğul, Tanrı bağışlasın. Sağ ol oğlum, salamat qal. Salam deyərsən şəhid qəhrəmanlara, qayalara
Şanlı Azerbaycan ordusunun mertlikle, böyük vətən eşqiyle döyüşlere atıldığı bu günler bizi hem de 2016 yılın aprel döyüşlerine aparır. Böyük zəfərin başlangıcına. Məlumdur ki, aprel döyüşleri Azerbaycan ordusunun qələbəsiyle neticelendi. Bir neçə kent ve yüksəlişler düşmənden azad edildi. Bu döyüşler bütün dünyaya Azerbaycan ordusunun gücünü, qələbə əzmini, ədalətin bərpa olunacağını göstərdi. 44 günlük vətən müharibəsi bizə kimləri tanıtmadı ki? Əskərini güllədən qoruyan komandanları, komandirinin önündə sinəsini sipər edən əskəri və hamılıqla vətənə canımız fəda deyənləri. Bayraq kölgəsində şəhid məzarı. Bundan müqəddəs yer tanımıram mən. Vurulsam, yıxılsam, yaram qan versə. Durub savaşaram, tanı, buyam mən. Qan sızan yarandan öpürəm şəhid, öpürəm boş qalan çəkmələrindən. Öpürəm savaşda tabloya dönən o məğrur duruşlu əsərlərindən. Önündə diz çöküb baş əyirik biz. Can verib can verdin daşa, torpağa. İndi ürəklərdir sənin vətənin. Döndün könüllərdə enməz bayrağa. Azərbaycanın ən yeni tarixinə qızıl hərflərlə xalqımızın şanlı qələbəsi həkk olundu. Azərbaycan xalqı bu tarixi hadisənin yaşamasını Azərbaycanın Ali Baş Komandanı İlham Əliyev cənablarına və müzəffər Azərbaycan ordusuna borcludur. Ulu öndərimiz Heydər Əliyevin layiqli davamçısı İlham Əliyevin adı xalqın qalib simvoluna və qürur rəmzinə çevrildi. Bugünkü qələbə onu göstərdi ki, Azərbaycan xalqının seçdiyi prezident İlham Əliyev öz missiyasını uğurla yerinə yetirdi və Azərbaycan xalqını bir sərkərdə kimi arxasınca apardı. Xalq cənab prezidentə çox inandı və bu inan bizi qələbəyə apardı. Artıq düşmən tapdağından azad olunan Qarabağ torpaqlarında üç rəngli bayrağımız dalğalanır. Bütün aləm, bütün dünya bilirdi. Bizim idi, bizim oldu Qarabağ. Dost qəmlənib düşmən üzə gülürdü. Şükür Allaha, uğurla sona yetdi bu sınaq. Füzuli, Zəngilan qızıldı, ləldi. Cəbrayıl, Qubadlı, Laçın özəldi. Kəlbəcər şairdi. Ağdam gözəldi. Bizim idi, bizim oldu Qarabağ. Kamil oğlu belə qeyrət dihanı. 44 günə heyran qoyduq dünyanı. Əlbəyaxa azad etdi Şuşanı. Bu tövə Azərbaycanda dalğalanır. Al bayraq, bizim idi. Bizim oldu Qarabağ. Bizim idi. Bizim oldu Qarabağ. Qarabağım, sən mənimsən. Doğulduğum məskənimsən. Güc alır varlığım səndən. Qarabağım, Qarabağım. Cənnət sənsən, qulun mənəm. Günəş sənsən, damla mənəm. Torpaq sənsən, toxum mənəm. Qarabağım, Qarabağım. Qarabağım, ana yurdum. Bülbüləm yuva qurdum, gülündən çələk toxudum. Qarabağım, Qarabağım, istəyim hər arzum sənsən. Talihim, xoş yazım sənsən. Eliçkim, kür, arazım sənsən. Qarabağım, Qarabağım, damarımda qanım olan, Allah verən canım olan, gözümdə cahanım olan, Qarabağım. Özün kimi bir önder boyun yetmiş.
Şuşasını azatsan. Əziz Şuşa biz qayıtdın o müqəddəs məscidində. Axır ki azan oxuddur, axır ki azan. Əziz Şuşa biz qayıtdıq bu dağlardan qulağıma. Xanın səsi gəlir artıq, xanın səsi gəlir artıq. Bir ayrılmaz hissədir. Deyə bilərik ki, Füzuli bizimdir, Cəbrail bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan! Sentyabr, anım gününe hazır olmuş tedbir sona yetti.